Salam, əziz izləyicilərim. Ana əlləri mətbəxinə xoş gəldiniz. Hər zaman olduğu kimi bu gün də sizlər üçün milli mətbəximizin ən ləzzətli yeməklərindən birini hazırlayıram. Milli mətbəximizin zənginliyini yaşadan bir damla belə su əlavə etmədən düz 4 saat vam odda öz buxarında bişən əsl kənd sayağı dana buğlaması hazırlayacağam. Tərəvəzləri əvvəlcədən yuyub hazırlamışam. Deməyin ki, ətimiz azdır, buğlama olmaz. Ətin az olmağından qorxmayın. Yarım kiloqram ətdən belə bu cür möhtəşəm buğlama bişirə bilərsiniz. Biber, soğan və pomidor yeməyin bərəkətinə bərəkət qatır. İlk olaraq soğanları halqavari doğrayıb qazanın dibinə sərirəm. Sümüklü tikə ətlərinin üzərinə duz səpib yaxşıca qarışdırıram ki, duzu canına çəksin. Duzladığım əti soğanların üzərinə düzürəm. Çox böyük olmayan yaşıl şirin biberləri 4 yerə bölüb ətin üzərindən düzürəm. Yenə bir sıra doğradığım halqavari soğanları biberlərin üzərindən düzürəm. Ətə xoş bir turşuluq versin deyə sarı cavalı da əlavə edirəm.
Bura əlavə edirəm qara dənəvər isti ot. Pomidorları 2 yerə bölüb soğanın üzərinə düzürəm. İndi isə kəvər, şüyüd və 1 ədəd acı bibəri qazanın tən ortasına qoyuram ki, həm ətrini versin, həm də ləzzətinə ləzzət qatsın. Bura əlavə edirəm əridib dağ edilmiş 1 çömçə çörək yağı. Ən sonda yarım xörək qaşığı duzu əlavə edib qazanın qapağını bağlayıram. Bir damla belə su əlavə etmədən düz 4 saat heç qapağını açmadan vam xodda bişməyə qoyuram. Qeyd edim ki, qazan buxar buraxmalı deyil. Əgər sizin qazanınız buxar buraxandırsa, adi xəmiri yoğurub qapağın kənarlarına vura bilərsiniz ki, buxar içəridə qalsın və ət daha da yumşaq bişsin. Yeməyimiz 3 saat yarım bişdi. İndi ortaya qoyduğum göyərtiləri götürürəm və qapağını bağlayıb daha yarım saat bişməyə qoyuram. Gördüyünüz kimi pomidorların qabıqlarını da götürürəm. Və budur, möhtəşəm görünüşü, ecazkar dadı ilə tam 4 saat vam xodda loxma kimi bişən dana buğlamam hazırdır. Hazırlayan hər kəsə nuş olsun. Siz də hazırlayın, razı qalacaqsınız. Milli mətbəximizdən belə dadlı, möhtəşəm yeməklərin ardı gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənməyi, paylaşmağı unutmayın. Yeni videolarda görüşənədək hələlik.